Salam əziz dinləyicilər, mən Cəmal Kərimov, Taymin Biologiyacə təlimçisi. İndi isə Taymin sınaqlar toplusu ümumi sınaq 9-un 35-ci sualını izah edəcəm. Keçək sualın izahına. Aşağıdakı cədvəldə qıcılarda yetkin bitki və protolda baş verən fiziyoloji proseslər rəqəmlərlə göstərilmişdir. Bu proseslərin baş verib vermədiyini göstərən cavab hansı bənddə doğru göstərilib? Baxaq, birinci fiziyoloji prosesdən fotosintez. Həm protol, həm də yetkin bitki yaşıl rəngdə olduğu üçün hər ikisi də fotosintez edir. Ona görə hər ikisindən üstəgəl qoyacaq. İkincisi, mayalanma. Protan üzərində qamətlər əmələ gəlir və qamətlər birləşərək mayalanma prosesini həyata keçirdirlər. Amma yetkin bitkidə isə mayalanma prosesi getmir. Ona görə protalda mayalanma getəcək, yetkin bitkidə mayalanma getməyəcək. Mitoz bölümə, hər ikisində mitoz bölümə gedərək böyüyür. Həm protal, həm yetkin bitki. Ona görə hər ikisində üstəgəl işarəsi olacaq. Meyoz protal haploiddir, orada meyoz bölümə getməz. Amma yetkin bitki isə diploiddir, sporların əmələ gəlməsi zamanı meyoz bölümə baş verə bilir. Ona görə həm deməli, protan üzərində meyoz getməyəcək, amma yetkin bitkin üzərində isə meyoz bölümə gedəcək. Gördüyümüz zaman 1 müsbət, 2 müsbət, 3 müsbət, 4 mənfi, 5 müsbət, 6 müsbət, 7 mənfi və 8 müsbət. Doğru cavabımız A variantı olur. Növbəti sualların izahında görüşərik.